Abi. Tek abi. Hadi, hadi. Kazan alıp soramışım. Kazan şimdi sen. Sen çıkırsan of ya. Yarın müdahale etki içtiysen ya. Ortada kalır. Şeyh Mirza ile Xəzər dəyişir. Yaxşı çək. O onluq dəyişir. Bas oyna. Bas oyna. Əla. Baba gəl. Tək sən, tək sən. Alara vuracaq. Gəl bura, Şeyh Mirza. Xəzər, Xəzər. Bir dənə də zamin edin. Gəl, qısır, yedir. Yolda Şakim, iki dənə bizə. Gəl, Şeyh, Xəzər də gəl, ikisi biz də gəl. Buraya, Nidat. Nidat. Sağ oyna. Sağ oyna. Gel, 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 gel. Oğulsan. Ay. Zamena, kim ne? Kim ne zamena? Zamena. Koy yere. Amir, Amir. Gel, gel, gel. Gel, gel, gel.